Bizi izleyen herkese salam. Bugün biz sizinle təndirdə quzu necə hazırlanır o barədə danışacağıq. Ümumilikdə də quzu ətinin xüsusiyyəti və qida dəyəri haqqında danışacağıq. Gördüyünüz kimi artıq quzunun qəfəsini, artıq hissələrini kəsib çıxartdıq və indi onu iki hissəyə ayıracağıq. Bıçaqla ayırmaq daha rahat olduğuna görə bıçaqla ayırırıq. Orta hissəsində bel sümüyünü isə qıraqlardan çapacaqla, vurmaqla iki hissəyə bölürük. Onu nəzərdə çatdırmaq istərdim ki, Azərbaycanda quzu əti digər ölkələrlə müqayisədə daha çox istehlak olunur. Bu, quzu ətinin ekoloji təmiz, keyfiyyətli və asan həzm olması ilə yanaşı dietik xüsusiyyətləri ilə bağlıdır. Təndirdə qəfəs hazırlayarkən o antrikot deyirlər, qabırğaları bir-bir yerindən vurmaq daha yaxşı olar. Çünki sonra onu doğrayanda həmin o antrikotlar, həmin o qabırğalar bir-bir çıxsın deyə. Özünüz də gördüyünüz kimi necə gözəl şəkildə doğrayırıq. Bu doğradığımız bel hissəsidir. Onu da iki hissəyə ayırırıq. Bu isə onun onurğasının arasında olan həmin o haram hissədir. Çıxartdıq, ilik. Beli də sümüyü qırmaq şərti ilə, kəsmək şərti ilə ət qalsın. Burada isə şişlərin uc hissəsinə quyruq vururuq. Onu şişləyərkən quyruq həmin o üst tərəfdə qalır. Təndirdə pişə-pişə quyruq əriyir və ətin daha gözəl şəkildə həm parlaq görünüşə sahib olması üçün, həm də yaxşı qızarması üçün mühümdür, önəmlidir. Şişlərin də ucuna kartoşka salırıq. Həmin o kartoşka külləmə kimi gedir. Və gördüyünüz kimi bu xırda tikələr həm kartoşkaların, həm ətin təndirə düşməməsi üçündür. Onu da nəzərdə çatdırmaq istərdim ki, qida əhəmiyyətinə görə quzu əti daha keyfiyyətli və dietik sayılır. Quzu ətinin enerji dəyəri 190-300 kalori 100 qram intervalında dəyişir. Bəli, gördüyünüz kimi artıq bizim səbətlərimiz hazırdır. Artıq biz onları təndirə yerləşdiririk. Təndirdə közün yayılması qıraqlardan olması daha məsləhətdir. Quzu qəfəs isə təndirin sanki orta hissəsinə doğru dairəvi şəkildə yığılır. Gördüyünüz kimi artıq bişmə prosesi tamamlanır. Bəli, artıq bizim səbət hazırdır. Kimyəvi tərkibinə görə quzu əti zülallar, yağlar, ekstrativ maddələr, mineral maddələr, fermentlər, vitaminlər, karbohidratlar, su və digər qida maddələrindən təşkil olunmuşdur. Səbəti süfrəyə verəndə üstünə turşu vurmaq məsləhətdir yağlılığına görə. Bəli, artıq bütün proseslərdən keçdik. İndi isə doğrama mərhələsinə gəldik, çatdıq. Əgər siz də hazırlasaq, sizə də nuş olsun. Bəyənməyi və bizə dəstək olmaq üçün abunə olmağı unutmayın. Öncədən hər birinizə təşəkkürlər.